Star Life'da bu hafta. Yazık canım, yazık canım. Star Life'da demişti ki ben bilirsiniz ki. Niyam Selami kazaya düştü. Anam namaz üstündeymiş ki, ben oradan sağ çıktım. Çünkü çok pis maşını məzilib, həddindən artıq. Heç kim bu səhnəni tutub getməyib yani. O gedib qalmışam hasretində. Tam açıqlama vermək istəməzdim. Mən 96-cı ildən bunları edəndə Lady Gaga yox idi. 2006-da Lady Gaga çıxdı. Heç kim birdən-birə ustad olmur. Sən beni rezil etməyi kafaya koydun çocuğum. Bu niyə yalandan qalsın 4 divar arasında? Mən yox, açıqlama lazım. Yox, mən işim.